Bugün sizə dünyanın ən böyük şəhərlərindən biri haqda danışacağıq. Böyük Britaniya və İngiltərənin paytaxtı. Bəli, London. Britaniya adasının cənub şərqində, Temza çayı üzərində yerləşir. Şəhəri eramızın 43-cü ilində Romalılar salıb. Qısası, yaşı mini keçib. Bu qədim şəhər avtobusları, taksiləri və qırmızı telefon köşkləri ilə seçilir. Şəhərin zəngin arxitekturası və memarlığı var. Mary X göydələni ən müasir tikilidir. İngilislər onu xiyara bənzədirlər. Amma o daha çox yumurtaya oxşayır. London Eye, yəni London gözü ən müasir, həm də ən çox ziyarətçisi olan bir tikilidir. O, Londonun minilliyi şərəfinə tikilir. Qədim tikililəri saymaqla bitmir. Bu, Tower köprüsüdür. Bu isə Westminster sarayıdır. Londonun ən məşhur və böyük tikilisi. Ona başqa adla Parlament sarayı da deyirlər. Sarayda 100 otaq, 100 pilləkən və 3 kilometr uzunluğunda koridor var. Ölkənin ən düzgün saatı Big Ben də bu saraydadır. Big Ben Londonun simvoluna çevrilir. Bura məşhur Piccadilly dairəsidir. London çox böyük şəhərdir. Burada 9 milyona yaxın insan yaşayır. Təxmini Azərbaycanın əhalisi qədər. Bura isə Trafalgar meydanı. Tarixin bu kimlik sarayı isə Britaniya monarxlarının sarayıdır. Kraliça kimi İzaleta burada yaşayır. Sarayı qvardiya əskərləri qoruyur. Onların geyimi belədir. Londonun kiçik səyahətimiz burada başa çatır. Hələlik.